Sən deyirsən ki, mənim atam, mən çöllərə düşmüşdüm, yoxsam, mən nədir prim qazansın. Orada cəmaat var, tüz sənin o sifətinə. Öl boynunu yerə soxun. Ay alçaq, abicdansız, a şərəfsiz, olmayan alçaq, olmayan şərəfinə tüpürüm sənin. Baboş ləqəbi ilə tanınan TikToker Babək Cabbarovun əmsi sosial şəbəkə hesabından Baboşla bağlı səsləndirdiyi inanılmaz iddialar müzakirəyə səbəb olub. O bildirir ki, Baboş hədiyə yığa bilmək üçün atasını və ailə üzvlərinə böhtanlar atır. Əmsinin sözlərinə görə TikTokerin atası yüksək vəzifədə çalışıb. Onun üçün ev, maşın alıb və hər cürə şərait yaradıb. Əmsinin iddiasına görə, bu davranışına görə atası Baboşdan imtina edib. Ətraflı video sujetdə. Sənə evdə aldılarsa, maşında aldılarsa, səni işə də qoydular. Səni bunları eləyən sənin dədən olubdur, sənin atan olub. Sənin nənən idarə tanımırdı, sənin nənən qızıl satmırdı, sənin nənən ceydə, kalxoz sədri dölüydü, sənin nənənin ferması yox idi, sənin nənən hardan alırdı, sənin atandan alıb sayılırdı. Nə? Və o cürə atanı, sən deyirsən ki, mənim atam, mən çöllərə düşmüşdüm, yoxsam, mən nədir prim qazansın. Orada cəmaat var, tüz sənin o sifətinə. Öl boynunu yerə soxun. Ay alçaq, abicdansız, a şərəfsiz, olmayan alçaq, olmayan şərəfinə tüpürüm sənin. Ona görə də deyirəm ki, ona da görə də deyirəm ki, heç kim heç kimin dalınca danışmasın, amma atanın dalınca danışma, özdə nətər atanın, qeyrətli atanın, üç dənə insult qutarmış atanın, dəmir yolu nazirində işləyən atanın, irvizor işləyər atanın, atan səni hara atıb gedib? Öz ata evində qoyub gedib. İşindən əlaqədər, Bakıda işləyir, anasının yanında qoyub gedib. Yaxşı, səni atıb anasını da atıbdır. Sən də anasının yanındasan da. Və niyə yalanla danışıb özünə? Böhtən, yalan danışmaq yox, böhtən atmaq. Böhtən atmaq olmaz. Atanın adına böhtən atmaq olmaz.